faktla hər gün hansısa etirazların şahidi olurum. Cəmiyyətin bütün təbəqələri məcbur qalıb öz hüquqlarını uca səslə tələb edirlər. Və mən cəmiyyətin bütün təbəqələrinin dincə etirazlar keçirdib, öz problemlərinə diqqəti cəlb eləməyini təqdir edirəm. Biz onları başa düşməliyik. Xüsusən də ölkədə etirazları tətikləyən iki faktordur. Biri ondan ibarətdir ki, İlham Əliyev 2-ci Qarabağ savaşının yaratdığı unikal imkanı dəyərləndirə bilmədi, çox təəssüf ki. Mən əvvəlki çıxışlarımda tez-tez bunu deyirdim. İndi artıq açığı ümidimi itirmişəm. Hesab edirəm ki, bu şans İlham Əliyev tərəfindən qaçırıldı. Həmin savaş günlərində ölkədə yaranmış milli birlik çox böyük bir resurs idi, imkan idi ki, onu davam etdirərək ölkənin problemləri həll oluna bilərdi. Azərbaycan xalqı çox bağışlayan, humanist bir xalqdır. Yaddaşımız da çox da uzun deyil. Hər şeydə xalq olaraq uruda bilərdik. Heç olmasa 2-ci Qarabağ savaşından sonra hökumət xalqla xoşgörülü davransaydı. Demokratik açılıma, islahatlara getsəydi. Davranışlarını dəyişsəydi. Əvvəlki repressiv və korrupsioner mahiyyətinə qayıtmasaydı. Çox təəssüf, bu imkan demək olar ki, artıq əldən çıxmaq üzrədir. Mən tam olaraq da nöqtəni qoymuram. Hesab edirəm ki, hələ də hökumət nəzəri cəhətdən ən azı belə bir imkanı qalır. Amma praktik olaraq hamımız bilirik ki, gözlənir bilmir bu vəziyyətin, bu vəziyyətdən istifadə olunması xalqımızın maraqları naminə. Ona görə də birinci bu səbəbdən cəmiyyətdə, baxın, bu qarşı durma ovqatı güclənir. İnsanlar gördülər ki, onları dinləmək istəmirlər. Biz, məsələn, Xalq Cəbhəsi Milli Şura olaraq bu qədər dövlət marağından çıxış elədik, savaş günlərində bütün müxalifətçilik fəaliyyətimizi dayandırdıq. Əvəzində nə oldu? Yenə də repressiya, yenə də siyasi məhbuslar, yenə də təhqirlər, eləcə də cəmiyyətin bütün başqa kəsimləri. Ona görə baxın, bu bir səbəbdir ki, bugün Azərbaycan cəmiyyətində qarşı durma ovqatı güclənir. Amma açıq deyək ki, əsas səbəb ölkədə sosial-iqtisadi vəziyyətlə bağlıdır. Bilirsiniz, ölkədə sosial vəziyyət çox dəhşətli dərəcədə pisləşib. Mən bunu deməliyəm ki, ölkədəki sosial vəziyyətin pisləşməsini Mərkəzi Statistika Komitəsinin verdiyi rəqəmlər tam ifadə eləmir. Məsələn, oradan da görünür ki, geriləmə var. Son 6 ayda, 2020-ci ilin son 6 ayında orta aylıq əmək haqqı 42 manat azalıb. Bu da bir göstəricidir. Başqa çoxsaylı faktorlar var. Banka əmanətləri azalıb. Mən əvvəlki proqramlarda danışmışam, onları təkrarlamaq istəmirəm. Amma bunlar ifadə eləmir gerçək kasıblığın, yoxsulluğun həddini. Bir ilin ərzində bütün ixrac məhsullarının qiyməti 22% qalxıb. Qiymətlər bir ucudan hər gün qalxır. Yumurtaya qədər, yağa, şəkərə qədər, siqaretə qədər, hər şey, benzin, başqa yanacaq növləri, kənd təsarifatı məhsulları, hər şeyin qiyməti qalxır. Ölkəyə gətirilən hər şeyin qiyməti qalxır və daxildə istehsal olunan hər şeyin qiyməti qalxır. Keçən il 100 manat olan pul o dəyərini itirib artıq 100 manat deyil. İndi faktiki o 80 manat dəyərindədir. Eləcə də bütün başqa amillərə görə insanların həyat səviyyəsi pisləşib. Bax, birinci məsələ budur. İkincisi, bu vəziyyətdə olan insanlardan hökumət nəyin bahasına olursa olsun nəsə kəsmək istəyir. Xüsusən qazilərimizə, veteranlarımıza olan münasibət ürək ağrıdır. Siz hamınız şahidsiz, görmüsünüz. Biz bu barədə çox danışırıq. Baxın, veteran adının verilməsini nə qədər rəngidirlər. Adamlar getdilər, vuruşdular, başımızı uca elədilər, qürurumuzu bərpa elədilər, torpaqlarımızı azad edib gəlirlər. Yaxşı, biz dedik, heç olmasa bunların 200 manat müavinəti olsun. Eləmədiniz, dediniz əvvəl kimi 80 manat alacaqlar. Bu 80 manatı niyə vermirsiniz? 100 minin üzərində adam iştirak edib bu savaşda. Elə orden medal alanların sayı 82 mindən artıqdır. Elan edirlər ki, 7600 nəfərə veteran adı verilib. Sonra da yazırlar ki, veteran vəsiqəsi veriləndən sonra müavinət veriləcək. Nəyə görə adamların vəsiqəsini, veteran adını verib pulunu vermirsiniz, o 80 manatı da verməməkdən ötürü. Bir neçə ay ləngitməyi özlərinə qənimət bilirlər. Qazilərin başına gətirilənlər hər kəsi hiddətləndirir. Gözünü, qolunu, qıçını itirmiş, yataq xəstəsi olmuş, sağlamlığını bir təfəlik bərpa olunmayacaq səviyyədə itirmiş insanların
muavinət ala bilməsinlər deyə əlillik dərəcəsini aşağı salırlar. Qəsdən o 50 manatı 100 manat onlardan kəsməkdən ötürü. Sizin üçün nədir axı o 50-100 manat? Amma o adam üçün bir şeydir. Dərmanlarının bir hissəsini ala bilər onun hesabına. Bax, bu hərəkətlər insanları coşdurur, etiraza səsləyir. Yaxud məsələn, axırıncı etiraz edənlər kimlər idi? Əlil uşaqların valideynləri. O uşaqlardan söhbət gedir ki, indi Allahın qismətidir. Kimin başına gəlməyibsə, şükür eləsin. Başına gələnlərə də biz səbr arzulayaq, Allahdan şəfa arzulayaq onların övladlarına və onları başa düşməyə çalışaq. Bir ailədə əlil uşağa baxmaq nə qədər böyük bir məhrumiyyətdir. Sən ona cəmi 150 manat pul verirsən. Və bu az deyil. 63 min ailədən söhbət gedir. 63 min ailə məşğuldur öz əlil uşağına baxmaqla. Rehabilitasiya mərkəzləri işləmir. 150 manat cəmi pul verirsən. Baxmağına da 50 manat. Kim 50 manata işləyə bilər bir ayı? Axı o 50 uşağın atası, anası gedib başqa işlə məşğul ola bilmir. Adam da insaf yaxşı şeydir. Bu ölkənin pulundan bütün dünyaya pay düşür. Dünyanın bütün korrupsiyonerləri qaz vurub qazan doğrulur Azərbaycan hakimiyyətinin hesabına. Formula 1-dən Avropa oyunlarına qədər, Eurovision-a qədər. Daha kim qaldı ki, Azərbaycanın sərvətləri hesabına milyonlar, milyardlar mənimsəməsinlər? Daha hansı avanturist layihələrə İstifadə olunmadı Azərbaycanın pulları. Ələ mən oğurlanan, offshore-lara daşınan, həmin o milyarder, nazir, aliqatların talan edişlərini bir kənara qoyuram. Nəyə görə bəs həmin bu əlil uşaqlara narbal müavinət verilməməlidir? Nəyə görə Azərbaycan gənclərinə təhsil krediti verilməməlidir? Nəyə görə qazidən pul kəsməlisən? Nəyə görə şəhid ailəsinin, qazinin sığorta pulunu verməməlisən? Üstəlik də 97-ci ildə olan qiymətlə müəyyənləşdirməlisən. Həmin o rəqəmi israrla durublar üstündə ki, biz 97-ci ildə demişik 11 min manat vəssalam. O cümlədən qazilər üçün müvafiq olaraq 4400, 6600, 8800 manat vəssalam. Adam gedib, bütün sağlamlığını itirib. Bundan sonra Allah ömür versə, 70 il, 80 il şikəst yaşayacaq. Deyir, sənin alacağın buna görə Azərbaycan dövlətindən 6800 min manatdır. Artıq olmaz. Bunların hamısı gərginliyi yaradır. İnsanlar ədalət tapa bilmirlər. Məhkəmələr ədalət vəd edilmir. İnsanları eşidən yoxdur. Milli məclis onları eşitmir. Milli məclis ancaq sifariş yerinə yetirir. Heç yerdə insanlar özünü ifadə edə bilmir. Mətbuat onların dərdini ifadə eləmir. Və ona görə də insanlar müxtəlif şəkildə etirazlarını ifadə edirlər. Tərtər o üz qarası olan işgəncə işi ilə bağlı yüzlərlə Azərbaycanın hərbçisinə divan tutulmuşdu. Həmin işlə bağlı yalnız analar qalıb meydanda. Heç kim maraqlanmır. Gəncə işi ilə bağlı, Nardaran işi ilə bağlı, ümumiyyətlə siyasi məhbusların işi ilə bağlı və ümumiyyətlə haqsızlıqla bağlı. Bütün bu işlər hamısı qalıb sahibsiz. Heç kim milləti eşitmir.